Siz bugün Kəlbəcər rayon icra hakimiyyətinin başçısı vəzifəsinə təyin edilirsiniz. Bu sizə göstərilən böyük etimaddır. Siz bu etimadı doğrultmalısınız. Siz gəncsiniz, sizin cəmi 34 yaşınız var və sizin təyinatınız eyni zamanda onu göstərir ki, gənclərə bugün çox böyük imkanlar yaradılır. Onların fəaliyyəti üçün bütün şərait yaradılıbdır və gənclər məsul vəzifələrə təyin edilir. Son vaxtlar xüsusilə bu sahədə daha ciddi addımlar atılır. Gənc nəslin nümayəndələri mərkəzi və yerli icra orqanlarının rəhbərliyinə gətirilir və hesab edirəm ki, bu düzgün addımdır. Çünki gənclər cəmiyyətimizin fəal təbəqəsidir. Bizim gənclərimizin mütləq əksəriyyəti milli ruhda, vətənpərvərlik ruhunda tərbiyə alıb və bugün ölkəmizin hər tərəfli inkişafı üçün öz biliklərini ortaya qoymağa hazırdılar. Ümumiyyətcə, son illər ərzində gənclər ictimai həyatda çox fəal rol oynayırlar. Xüsusilə könülləri mən qeyd etmək istərdim. Bu il mənim sərəncamımla könüllər ili elan edilmişdir. Və mən çox şadam ki, qısa müddət ərzində Azərbaycanda çox böyük, çox milli könüllər ordusu yaradılıb. Və könüllər öz işi ilə, öz əməlləri ilə cəmiyyətdə çox böyük rəğbət qazana bilmişlər. Bizim ümumi işimizə çox böyük töhfə verir. Könüllər hərəkatı asan könüllərdən başlamışdır və bugün asan könülləri sözün əsl mənasında Azərbaycan gəncliyinə xas olan ən gözəl xüsusiyyətləri özlərində birləşdirirlər, bu xüsusiyyətləri təcəssüm etdirirlər və hal-hazırda digər sahələrdə də könüllər kifayət qədər geniş fəaliyyət göstərir və mən daim onların fəaliyyətini izləyirəm və onların fəaliyyətinə yüksək qiymət verirəm. Və mənim göstərişimlə mərkəzi və yerli icra orqanlarında da könüllər işə cəlb edilməlidir. Siz də icra başçısı kimi bu məsələyə diqqət yetirin ki, həm ictimai nəzarət baxımından işlər da yaxşı getsin, həm ictimai fəallıq artsın və bugün insanları narahat edən məsələlər öz həllini tapsın. Buna nail olmaq üçün əlbəttə ki, ilk növbədə mərkəzi və yerli icra orqanları səmərəli fəaliyyət göstərməlidirlər və eyni zamanda ictimai nəzarət yüksək səviyyədə olmalıdır. Ona görə sizin təyinatınız həm sizə göstərilən etimaddır, eyni zamanda gənclərə göstərilən diqqətdir və bir də demək istəyirəm ki, siz bu yüksək etimadı öz işinizlə doğrultmalısınız. Kəlbəcər Azərbaycanın ən gözəl diyarlarından biridir. Kəlbəcərin füsunkar təbiəti, gözəl meşələri, dağları, çayları, tarixi abidələri Azərbaycan xalqının milli sərvətidir. Əfsuslar olsun ki, erməni vandalları tərəfindən Kəlbəcərdə və digər işğal edilmiş torpaqlarda yerləşən tarixi abidələrimizin mütləq əksəriyyəti, demək olar ki, hamısı dağıdılıb, yaxud da ki, yarı dağılmış vəziyyətdədir. O cümlədən Kəlbəcər rayonunun ərazisində Azərbaycan xalqına məxsus qədim tarixi abidələr dağıdılıb. Amma gün gələcək, biz bütün işğal edilmiş torpaqlarda bugün dağılmış vəziyyətdə olan bütün abidələri, bütün infrastrukturu bərpa edəcəyik. Azərbaycan öz suverenliyini bərpa edəcəkdir və bunu deməyə əsas verən bir çox amillər var. O cümlədən bizim beynəlxalq mövqələrimizin möhkəm olması, ölkəmizin ərazi bütövlüyünün bütün dünya tərəfindən
kabul edilmesi ve son iller ərzində bütün aparıcı beynəlxalq təşkilatların qərar qətnamələrində bir mənalı şəkildə ölkəmizin ərazi bütövlüyünə dəstək ifadə edilir. O cümlədən bu yaxınlarda separatçılar tərəfindən keçirilmiş qondarma seçkiləri, dünya birliyi tərəfindən tanınmaması və aparıcı beynəlxalq təşkilatların bu məsələ ilə bağlı yekdil fikri bir daha bizim mövqeyimizi gücləndirir və separatçılara, onların havadarlarına, işğalçı Ermənistana vurulan növbəti zərbə olmuşdur. Bununla bərabər bizim artan iqtisadi potensialımız, hərbi gücümüz və bölgədə artan nüfuzumuz, əminəm ki, bütün bu amillər Azərbaycan dövlətinin suverenliyinin tam bərpa olunmasına gətirib çıxaracaq. Hər bir Azərbaycan vətəndaşı öz işi ilə bu günü yaxınlaşdırmalıdır və bu istiqamətdə çox fəal iş aparılır. Kəlbəcərin işğal altına düşməsinin səbəbkarı xəyanətkar AXC-çi Müsavat hakimiyyətidir. Məhz onların xəyanətkar və yarıtmaz fəaliyyəti nəticəsində 93-cü ilin aprel ayında Kəlbəcər işğal altına düşmüşdür, vətəndaşlarımız həlak olmuşdur və Kəlbəcərdə yaşayan bütün soydaşlarımız məcburi köçkün şəraitində yaşamağa məcbur olmuşdur. Bu cinayət AXC-çi Müsavat hakimiyyətinin birinci cinayəti deyil. Şuşanın və Laçının işğal altına düşməsində də AXC-çi Müsavat tandeminin çox böyük mənfi rolu olmuşdur. O vaxt onlar Azərbaycanda hakimiyyət davası aparırdılar. Onların əsas məqsədi nəyin baxasına olursa olsun hakimiyyətə gəlmək idi. Bugün özünü radikal müxalifət adlandıran, əslində indiki şəraitdə çox aciz durumda olan marginal qruplaşma nəyin baxasına olursa olsun Azərbaycanda vəziyyəti pisləşdirmək istəyir. Təbii ki, bunların buna nə gücü çatır, nə də ağılı çatır. Ancaq onların niyyəti məhz budur. Azərbaycanı ləkələmək, ölkəmizin imicinə zərbə vurmaq, pandemiya dövründə apardığımız uğurlu siyasətə kölgə salmaq, xarici havadarlarının maraqlarını təmin etmək, satqın xain təbəqə kimi, 5-ci kolon kimi xarici dairələrin əmrlərini yerinə yetirmək. 92-ci ildə Şuşanın və Laçının işğal edilməsi AXC-çi Müsavat cütlüyünün gənc müstəqil Azərbaycan dövlətinə qarşı edilən satqınlıq, xəyanət və cinayətidir. Bir də demək istəyirəm ki, o vaxt onların əsas məqsədi hakimiyyətə gəlməkdir. Hakimiyyət də kifayət qədər zəif idi. Ona görə Şuşanın təhvil verilməsi, Laçının müdafiəsinin lazımi səviyyədə təşkil edilməməsi bilavasitə AXC-çi Müsavat hakimiyyətinin, o vaxt o partiyaların rəhbərliyinin və onların üzvlərinin cinayətidir. Və o vaxt güya ki, Şuşanın müdafiəsini təşkil edən bir ünsür, xain satqın, başına papaq qoyan, ancaq qorxaq kimi Şuşanı tərk edib qaçan, demişdi ki, əgər Şuşa işğal altına düşsə, başıma güllə vuracaq. Bugünə qədər fırlanır müxtəlif dairələrdə. Onların, bax, əməli budur. Şuşanı onlar təhvil veriblər ki, Azərbaycanda vəziyyət gərginləşsin, xalq ayağa qalxsın, hakimiyyət devrilsin və onlar hakimiyyətə gəlsin. Və belə də oldu. Və bundan istifadə edərək, öz doğma torpaqlarını ermənilərə təhvil verərək, AXC-çi Müsavat satqın cütlüyü 92-ci ildə hakimiyyətə gəldi. Həmən o Şuşanın və Laçının işğalından sonra.
Ancak bir il ərzində ülkemizi elə bərbad vəziyyətə qoydular ki, halk ayağa qalxdı, onları süpürdü və zibil yeşiyinə atdı və yeganə nicat yolunu Heydər Əliyevin simasında gördü. O vaxta qədər onlar Kəlbəcəri ermənilərə təhvil verməklə böyük cinayət törətmişdir. Çünki Kəlbəcərin işğal altına düşməsi coğrafi baxımdan Dağlı Qarabağla Ermənistan arasında bağlantı yarattı. Və artıq bu dəhliz deyil, böyük bir ərazi idi, işğal altına düşmüş ərazi. Və bu əlbəttə ki, ölkəmizə, gənc Azərbaycan dövlətinə vurulmuş büyük zərbə. Azərbaycan xalqı bunu unutmamalıdır. Xalq düşmənlərini unutmamalıdır. Mən onları öz adlarıyla çağırıram. Belə də olmalıdır. Çünki xalqa, dövlətə xəyanət edən xaindir. Xarici maraqlarını burada təmin etmək istəyən öz xalqına, öz xalqının, dövlətinin maraqlarına zərbə vurmaq istəyən düşməndir. Bunun başqa adı yoxdur. Hamı da bunu bilməlidir. Siz gənc kadr kimi ilk növbədə məcburi köçkünlərə böyük diqqət göstərməlisiniz. Dövlət xətti ilə məcburi köçkünlərə çox böyük diqqət göstərilir. Fəaliyyətimizin bu istiqaməti 2003-cü ildə mənim prezident kimi fəaliyyətə başladığım dövrdən əsas xətt kimi davam edir. Mən o vaxt demişdim ki, bir dənə də olsun çadır şəhərciyi qalmayacaq Azərbaycanda 5 il ərzində, ancaq buna biz 4 il ərzində mal ola bildik. 2007-ci ildə artıq Azərbaycanda bir dənə də çadır şəhərciyi qalmamışdı. Onu da bildirməliyəm ki, çadır şəhərciyi, acı mənzərə də AXC Müsavat hakimiyyətinin məhsuluydu. Və ondan sonra biz daha fəal köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması və məşğulluğun təmin edilməsi istiqamətində işlər apardıq və bugün 300 mindən çox məcburi köçkün evlərlə, mənzillərlə təmin edilib. Təkcə keçən il 5 min köçkün ailəsi üçün mənzillər tikilibdir. Bu isə bu rəqəm 7 min və ola bilər 8 minə çatacaq. Ona görə dövlət özlərinə düşən bütün vəzifələri icra edir. Keçən il mənim sərəncamımla məcburi köçkünlərin maddi təminatı da yaxşılaşdırılmışdır. Onlara verilən müavinətin həcmi 50% artmışdır. Siz daim xalq içində olmalısınız, vətəndaşlarla bir yerdə olmalısınız. Onların problemlərini təhlil etməlisiniz. İlk növbədə əlbəttə ki, tam vəziyyəti təhlil etməlisiniz. Xalqın problemlərinin, məcburi köçkünlərin problemlərinin həlli işində fəal olmalısınız. Elə məsələlər ola bilər ki, yerli icra orqanlarının buna gücü çatmır. Onda siz mütləq mərkəzi icra orqanlarına müraciət etməlisiniz. O məsələlər ki, sizin səlahiyyətinizdə olacaq, imkan daxilində təbii ki, bütün bu məsələlər öz həllini tapmalıdır. Əlbəttə ki, sosial ədalət prinsipləri üstünlük təşkil etməlidir. Ədalət hər bir cəmiyyətdə, hər bir sağlam cəmiyyətdə aparıcı ideya olmalıdır, aparıcı tezis olmalıdır. Çünki ədalətsizlik insanları incidir, ədalətsizlik insanlarda olan inamı qırır, ədalətsizlik nəticə etibarilə böyük problemlərə gətirib çıxarır. Ona görə hər bir sahədə ədalət prinsipi bərqərar olmalıdır. Məsəl üçün, köçkünlər üçün bu il 8 minə yaxın ya 7-8 min mənzil veriləcək. Bu mənzillərin verilməsində tam şəffaflıq olmalıdır. Həm dövlətqaçqın.com və eyni zamanda yerli icra orqanları burada birgə işləməlidir. Köçkünlərin dəqiq uçotu aparılmalıdır. Əfsuslar olsun ki, əvvəlki illərdə bu uçot lazımi səviyyədə aparılmırdı. Və belə məlumatlar var ki, bəzən qəsdən aparılmırdı.
Çünkü bu uçotun, dakik uçotun olmaması müxtəlif manipülasiyaya yol açır. İndi biz araştırma aparırıq, təftiş aparırıq, görürük ki, köçkünlər üçün tikilmiş evlərdə bəzi hallarda köçkün statusuna aid olmayan insanlar yaşayır. İndi biz bəzi ictimai binaları boşaldırıq, köçkünləri yeni mənzillərə köçürürük. Sonra da görürük ki, məsəl üçün bu yaxınlarda mənə məlumat verildi. Bir binada orada yaşayanların 20% heç köçkün deyildi. Necə gəliblər ora? Kim onları yerləşdirir? Kim onları qeydiyyata alır? Dövlət orada mı? Nəyinsə müqabilində bunu ediblər? Yoxsa necə ola bilər ki, köçkünlər üçün nəzərdə tutulan binada başqa insanlar yaşayır? Elə hallar var. Mənzillərin bölgüsündə negatif hallar kifayət qədər çox idi. Mənə verilən məlumata görə bəzi hallarda köçkünlərdən pul alırdılar. Halbuki dövlət pulsuz mənzillərlə onları təmin edir. Bu faktlar da araşdırılır. Ona görə dəqiq uçot aparılmalıdır ilk növbədə. Və dövlət qaçqın koma bu məsələ ilə bağlı göstərişlər verilib və adiyyəti yerli icra orqanlarının rəhbərliyi bu məsələyə çox diqqətli olmalıdır və birgə bu işlər tənzimlənməlidir. Xoşa gəlməz hallarla ciddi mübarizə aparılmalıdır və bu mübarizə bugün öz nəticələrini verir. Mən bunu bir neçə dəfə demişəm ki, xoşa gəlməz hallara, rüşvətxorluğa, korrupsiyaya qarşı mübarizə amansız olacaq. Və bugünkü mənzərə bunu göstərir. Artıq 5 icra başçısı həbs olunub. Və bütün o video materiallar, ondan sonra istintak materialları göz qabağındadır. Yəni kasıb insanın çörəyini kəsmək, ona çatacaq vəsaiti mənimsəmək ən böyük cinayət sayıla bilər. Pandemiya dövründə az təminatlı təbəqəyə nəzərdə tutulmuş yardımı vəhşicəsinə mənimsəmək vicdansızlıq və cinayətdir. Tutulan 5 icra başçısının 5-i də bu çirkin əməllərlə məşğul olur. Biz bu vəsaiti ona görə ayırırıq ki, bugün özünə iş tapa bilməyən adam heç olmasa minimum əmək haqqı səviyyəsində əmək haqqı alsın, evinə çörək pulu aparsın. Ona da bunlar göz tikib. Yəni gözləri doymur. Bu bir xəstəlikdir. Və bu xəstəliyin müalicəsi artıq işə salınıb. Mən bir neçə dəfə xəbərdarlıq eləmişəm. Açıq demişəm ki, əgər əyri yoldan düz yola dönməsəniz, sonunuz pis olacaq. Cəza tədbirləri tətbiq olunacaq. Ancaq bəziləri hesab edirdi ki, bu onlara aid deyil. Bəziləri hesab edirdi ki, onlar qanundan üstündür. Yaxud da ki, hesab edirdilər ki, kimsə onlara köməkliyi göstərəcək. Onların havadarları, onlara uzun illər ərzində dəstək verən şəxslər, yüksək vəzifəli şəxslər. Mən demişəm ki, bu olmayacaq və həyat da bunu göstərdi. Ödəniş kartlarının oğurlanması, sosial yardımın oğurlanması bu cinayətinə hələ cüzi bir hissəsidir. Mənim sərəncamımla bir çox rayonlarda yararsız vəziyyətdə düşən çox mərtəbəli binaların sökülməsi və onların yerində yeni binaların tikilməsi üçün milyonlarla vəsait ayrılır. Milyonlarla. Amma sonra bəlli olur ki, o binalardakı o insanlar dövlət tərəfindən o mənzillərlə təmin olunmalıdırlar. Onlardan da pul alınıb. Pul müqabilində. Dövlət pul ayırır. Rayon icra hakimiyyəti tikinti ilə məşğul olur. Hələ tikintilərdə də nə qədər pozuntular var. Bu da hamısı bütün faktlar üzə çıxır. Nə qədər pul mənimsənilir tikintilərdə. Ondan sonra da o mənzilləri ki, pulsuz verməlidirlər, həmən insanlara onlardan da rüşvət tələb olur. Hər addım cinayət, hər addım rüşvət. Buna son qoyulacaq.
hiç kimde şüphe olmasın. Bizim irademiz mühkemdir. Hiç kim bizim irademize təsir edə bilməz. Ve halk da bizi destekleyir. Cinayetkarları, rüşvetxorları, gözü doymayanları yok. Bizi destekleyir. Ve bu desteği ben her gün hiss edirəm. Mən eyni zamanda demiştim ki, xoşa gəlməz hallar təkcə yerli icra orqanlarında deyil, mərkəzi icra orqanlarında da var. Siqnallar var, məlumatlar daxil olub, demiştim, xəbərdarlıq etmiştim. Əl çəkin bu işlərdən, əl çəkin. Hesab edirdilər ki, bunlara aid deyil. İndi isə bunun acı nəticələrini yaşayırlar. Ona görə siz gənc kadr kimi icra başçı vəzifəsində bu amilləri daim nəzərdə saxlamalısınız. Və dürüstlük, şəffaflıq, ədalət hər bir dövlət məmurunun iş prinsipi olmalıdır. İş prinsipi bu olmalıdır. Rüşvət yox, yalan yox, talançılıq yox, saxtakarlıq yox, vicdansızlıq yox. Dürüstlük, şəffaflıq, xalqa xidmət, ədalət budur prinsiplər. Və bir də deyirəm, əgər kimsə hələ də hesab edir ki, kimsə onlara kömək eləyəcək, səhv edir. Və bugün tutulan dövlət məmurlarının acı həyatını yaşamaq istəmirlərsə, düz yola qayıtsınlar. Mən bir də demək istəyirəm ki, sizə böyük etimad göstərilir və siz öz işinizlə bu etimadı doğrultmalısınız. Mən göstəriş vermişəm ki, bütün icra başçılarının və mərkəzi icra orqanlarının rəhbərlərinin fəaliyyəti ilə əlaqədar müntəzəm olaraq təhlillər aparılsın. Onların əldə etdikləri nəticələr təhlil edilsin. Çünki hər bir rayonun inkişafı böyük dərəcədə rayona rəhbərlik edən şəxsdən asılıdır. Və mən demişəm ki, bizim bütün rayonlarımız artıq dotasiya sistemindən çıxmalıdır. İndi bu istiqamətdə böyük işlər görülüb. Əvvəllər bütün rayonlarımız dotasiya ilə dolanırdı. Dotasiyasız öz tələbatını ödəyə bilmirdi. İndi bir çox rayonlar artıq özləri özlərini təmin edirlər. Bu proses davam etdirilməlidir. Yerli vergilərin yığılması ilə əlaqədar şəffaflıq olmalıdır. Dövlət vəsaitinin xərclənməsində tam şəffaflıq olmalıdır və rayonların sosial-iqtisadi inkişafı təmin edilməli. Onsuz da regionların sosial-iqtisadi inkişafı dövlət proqramlarında və indi 4-cü proqram icra edilir. Bütün bu məsələlər təsbit edilib, bütün infrastruktur layihələri, bütün əsas tikintilər, bütün sosial infrastruktur layihələri dövlət tərəfindən həyata keçirilir. Ona görə yerli icra orqanları bu istiqamətdə öz səylərini göstərməlidirlər və bir də demək istəyirəm ki, vəzifəli şəxslərin fəaliyyəti ilə, fəaliyyətin səmərəliyi ilə və buraxılan nöqsallarla bağlı artıq tapşırıq verilib ki, təhlillər aparılacaq və məlumat nəzarətdə olacaq. Və eyni zamanda ictimai nəzarət olmalıdır. Mən vətəndaşlara üst tutub bunu deyirəm. İctimai nəzarət olmayan yerdə adətən pozuntular da olur. Ona görə siz də ictimaiyyəti bu işlərə cəlb eləyin, xalqla bir yerdə olun, xalqın problemləri ilə yaşayın və elə işləyin ki, vətəndaşlar da sizdən razı olsunlar və hakimiyyət. Əgər vətəndaşlar sizin fəaliyyətinizdən razı olsalar, mən də razı olacağım. Sizə uğurlar arzulayıram. Əminəm ki, öz işinizlə bu etimadı doğrulacaqsınız. Çox sağ olun, Cənab Prezident. Biz gənclərə göstərdiyiniz dəstəyə və göstərdiyiniz böyük etimada görə dərin təşəkkürümü bildirəm sizə. Mən də öz növbəmdən mənə göstərdiyiniz yüksək etimada görə dayanmadan çalışacağım, yüksək nəticələr, nailiyyətlər əldə olunması üçün sizi əmin etmək istəyirəm. Minnətdarlığımı bildirəm sizə, Cənab Prezident. Sağ ol, sənə uğurlar.